Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya vel mürselin ala nebine Muhammed ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı. Peygamberimiz sallallahu aleyhi ve sellem onun ehli beyti ashabından üzerine olsun. Uca Allah'ın da elm meclisimizi xeyli bereketli eylesin. Uca Allah'ın da elm meclisinin sonunda günahlarını bağışladığı kulların sıralarını bizden daxil eylesin. Uca Allah'ın dünyasını değişen valideynlerimizin məkanı cənnət eləsin. Amin. Bugünkü mövzumuz qəlbi əməllərdir. Biz silsilə halında ən önəmli qəlbi məsələlərə toxunuruq. Hansı ki, qəlbi məsələlər çox önəmlidir. Çünki qəlb məsələləri doğru olanda, sağlam olanda insanın bədən əzaları da doğru olur, Allah ibadətdə olur. Bugünkü mövzumuz fəmənzilətü şükür, yəni şükür, Allah'a şükür məqamı. Çünki bu qəlbi əməllər içərisində ən önəmli qəlbi əməllərdir ki, dünya xeyirləri də, baxın, dünya xeyirləri də bu məqama bağlıdır. Fəmənzilətü şükür, yəni Allah'a şükür etmək məqamı, min ə'ləl mənəzi, ən uca məqamlardandır. Niyə görə ən uca? Çünki vəhvə nisful iman, çünki imanın yarısıdır Allah'a şükür etmək. Və qad əmər Allah bihi, Allah təala əmr edib və həmçinin bunun əksi olaraq nankörlüğdən uca Allah-u Teala qadağan edib. Allah'a şükredənləri tərifləyib və həmçinin Allah-u Teala şükredən qullarını, yəni bu məqama çatan qullarını, bu məqamın ən yüksəyinə çatan qullarını isə Allah-u Teala xüsusi seçilmiş qulları adlandırıb. Və həmçinin Allah-u Teala məxluqatını yaratmaqda qayə, məqsəd nədir? Əlbəttə ki, Allah'a şükredsinlər və Allah-u Teala şükredənlər üçün gözəl bir sonluq, ahirət yurdu, həm dünyada gözəl sonluq, həm ahirətdə gözəl sonluq vəd edilib və həmçinin mal mülkün artması üçün ən böyük səbəbdir. İnsanın malını, baxın, malını qoruyandır, subhanallah, nemətləri qoruyandır və həmçinin alta buyurur ki, ənnə əhləhu şükredənlər humul muntəfiunə bi əyəti, Allahın ayələrindən, yəni buyruqlarından əsas faydalanan bu dünyada onlardır. Çünki bu, ən çətin məqamlardan birisidir ki, insanın çoxları bu məqama çata bilmirlər və ya şükründə zəif olurlar və yaxud da ki, tamamilə nankordurlar. Şükür nə deməkdir? Lüğət ərəb dilində huvəl-i'tirafu bil-ihsəni və nəşri. Yəni, yaxşılığı etiraf etmək və bunu yaymaq. Şəkərə yaşquru şükran. Şükuran, şəkuran, şükranan. Ərəb dilində bu mənada gəlir. Yəni, həqiqətən şükür etmək, yəni nemətləri etiraf etmək. Başqa buyururlar ki, şükür nə deməkdir? O insanın, yəni üzərində o nemətlərin izhar olması, zahir olması və həmçinin şükür sözü özü əziyyədə və nəmə artmaq və yəni faydalanmaq artım mənasını daşıyır. Amma dini cəhətdən nə deməkdir? Əl-iştihad fi bədl daə Allah'a itaətlərdə çalışmaq, məştinə bil məsiyə, günahlardan çəkinərək, gizlində başqarda. Bu özü şükür adlanır. Şükür huvəl i'tirafu bittəqsiri fi şükril mun'im. Həmçin şükür nə deməkdir? Allah-u Teala'nın nemətlərində qüsurlu olduğunu etiraf etməsidir. Yəni biz nə qədər də şükür etsək də, yenə də qüsurluyuq. Allah-u Teala'nın nemətlərinə qarşı kamil şükür etməmişi və şükr huvəl mə'rifətul ihsən, yəni insana edilən yaxşılığı bilmək və təhəddüf bihi onu danışmaq deməkdir. Şükür, həmçin buyur, zuhur əsər ni'm ilahi aləl əb, bil qurun üzərində ilahi nimətlərin zahirən görünməsi fi qalbih imanən, qəlbində imanla buna iman gətirməsi və vəfiyyən lisan və həmdən, dili ilə bunun müqabilində Allah'a həmd etməsi, tərifləməsi və əzaları ilə də, yəni bədən əzaları ilə də bunu göstərməsidir. Yəni Allah'a itaət, səcdə etmək, oruç tutmaq və s. Həmd ilə şükür arasında nədir fərq? Biz deyirik Allah'a həmd olsun, bir deyirik Allah'a şükür olsun. Həmd sözü huvə sənə bil qavl aləl məhmud. O,
təriflənənə dillə bunu deməkdir. Yəni Allahım sənə həmd olsun. Şükür isə həm dillə deməkdir, həm qəlbən bunu etiraf etməkdir, həmçinin də bədən əzaları ilə onu göstərməkdir. Ona görə nədir? Şükür sözü daha geniş məna daşıyır. Yəni ikisi də birləşəndə eyni məna olur, amma ayrı-ayrı qeyd olunanda şükür nədir? Daha geniş məna daşıyır. Deyək, şükrə bağlı olan məsələlər. Yəni şükrün mənasını bildin. Nə deməkdir? Uquful qalbi alə məhəbbətil mun'im. Yəni nemət verəni qəlbən sevmək, neməti etiraf etmək, əzalarla bunu göstərmək, yəni insanın səcdə etməsi, oruç tutması, yaxşı əməllər etməsi, və cərəyanu lisani bizikrihi, dili ilə Allahı zikr etmək, Allaha şükr etmək, və sənə aleyhi, Allahı tərifləmək, yəni bax şükür mənası bu deməkdir. Və şükrə bağlı olan 3 məsələ vardır. Əl-qalibu və lisani və cəvarə. Qəlb, dil və əzalar. Əşşükrü bil-qalib. Qəlb ilə şükür nə deməkdir? Baxın, bu çox önəmlidir. Yəni ona görə də şükür sözünün mənasını insan anlayanda düzgün, o zaman özünü ölçsün. Həqiqətən Allah şükür edənlərdəndir, yoxsa yox. Şükrül qalb, əşşükrü bil qalb. Qəlbən şükür nə deməkdir? Huva ilmuhu, yəni bir insanın bilməsi ki, bi ennallahu vel min'um bi kulli ni'amin lati yataqallu fiha. Yəni onda olan bütün nemətlər ancaq Allahdandır. Yəni qəlbən bunu etiraf etmə. Yəni sənin bacarığına görə deyil. Sənin işin, çalışman səbəbdir. O səbəbi də verən yenə Allahdır. Səbəbi də yaradan Allahdır. Ona görə qəlbən insan etiraf etməlidir ki, həqiqətən bu nemətlərin sahibi uca Allahdır. Ona görə baxın, burada insanların bəziləri səhvə yol verirlər. Neməti kimə nisbət edirlər? Zənginə və ya şöhrətli bir insana, subhanallah. Və Allah Tanrının bu neməti verdiyi nə edirlər? Unudurlar. Zəngin insan ancaq vəsilədir. Müdür ancaq vəsilədir, yəni səbəbdir, subhanallah. Əslində, həqiqə olaraq huzurunu verən kim? Uca Allah Taala. Amma insanların çoxu, nə deyirlər? Filan müdürə görədir, filan işimə görədir, filan kəsə görədir, subhanallah. Müəqqəti olana, yəni keçib gedənə təşəkkür edirlər, amma şükrün qaynağı uca Allah nədir? Şükür etmirlər. Və çox insanlarda bu var. İnsan qəlbən etiraf etməlidir ki, bütün nemətləri Allah Taala verən Allahdır. Nə zəngindir, nə sənin müdüründür, nə filan kəsdir. Onlar mücərrədir, onlar bir səbəbdir və ya vəsilədir. Onu Allah Taala sənə vəsilə etməsəydi, nemət sahib ola biləcəydin? Yox. İnsan var oxuyub, zəkası, amma görsən ruh sahibi deyil. İnsan var ki, oxumayıb, ondan zəngindir. Onun ki, insan neyinəməlidir? Bütün nemətlərə qəlbən etiraf etməlidir ki, bu mənim gücümlə, bacarığımlə, məharətimlə, zəkamlə deyil. Bu nemətlərin həqiqi sahibi uca Allahdır. Sənin bacarığın biliyin, bu hamısı vəsilədir, səbəbdir. Allah da ruzu verməsə, o səbəblər də fayda verməz. Bax, burada insanlar çox çaşırlar, səhvə yol verirlər. Ona görə də deyir ki, burada müəllif, hər bir insan, bir mömin üçün mühimdir ki, uşaqlarını uşaq vaxtdan uca Allahın bütün nemətlərin həqiqi sahibi olduğunu tərbiyə etməlidir. Çünki ruzunun məsləri, qaynağı, mənbəsi kimdir? Uca Allah. Nəyə görə? Qoy o uşaq Allaha şükürlə yetişsin. Şükür ibadətini anlayaraq böyüsün. Nə deyə altı Quran-ı Kərimdə? Yə yuhən nəsudkuru ni'mətəllah aleykum. Ey insanlar, Allahın verdiyi sizə nemətləri xatırlayın. Həl min xaliqin ghayrullah yarzuqukum minəs-səmə vəl-ard. Allahdan başqa, səmadan və yerdən sizə ruzu verən başqa bir xaliq varmı? Subhanallah. Ələ, lə iləh illə hu. Ondan başqa ibadlı haqq məbud yoxdur. Fəənnə tu'fəkun. Nəyə görə sizlər üz döndərirsiniz? Subhanallah. Baxın, altı buyur Quran-ı Kərimdə. Ona görə də bunu insan dərk etsə, o zaman neyin yər? Mun'im, nemət verəni sevəcək. Biləcək ki, bu nemətlərin sahibi kimdən? Uca Allah Taala'dan. Bax, şükr etməyən insanı Allah sevməz. Və ya sevgisi zəifdir.
Kim Allah'ı sevir, qəlbinə sevgi yaranır, o verdiyi nimetlerin qədrini bilir, Allah'a şükür edir. Bin ni'mi zahira, zahir nimetler, batini nimetler, yani qəlbi iman, bu Allah'ın nimeti değil mi? İkinci nədir? Əşşükrü billisən. Dillə bunu eyləmək, demək. Çünki nəyə görə dillə demək? Çünki dil insanın qəlbində olanı açıqlayır. İnsanın qəlbində olanı ortaya koyur. Necə gözəl söz var sahirlərdən birisi. Deyir, insanların qəlbləri bir qazan kimidir. Dil isə deyir, çömçədir deyir. Oradan götürür, tökür bayraq. Hə, insan sağlam qəlblərdən sağlam şey çıxacaq. Amma qəlbi sağlam olmayanların dilinə baxın, nə çıxır? Ancaq söyüş, nankörçülük, Allah'ın nimətini inkar etmək. Ona görə dil nədir? Elə bir ki, qəlbdə olanı açıqlayır. Ona görə fəizəm tələl qəlb bir şükr ilə insanın qəlbində Allah şükründən dolu olarsa, o zaman onun dili Allah'a həmd edər. Subhanallah. Baxın, nəyə görə insanların çoxu Allah'a şükür edə bilmirlər? Çünki qəlbdə yoxdur. Etiraf etmir Allah'ın nimətlərini. Subhanallah. Ona görə də baxın, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem çox hədislərini deyir, baxın deyir burada. Nə deyərdi? Allah həmd olsun və Rəbbil aləmə şükür olsun. Subhanallah. Baxın, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem yuxudan qalxan nə deyərdi? Elhamdülillahi'llezî ehyâna bə'dəmə əmətənə və ileyhin nuşur. Öləndən sonra bizi dirildən Allah həmd olsun. Və ileyhin nuşur. Biz ona qayıdacaq. Elhamdülillahi'llezî afâni fî cəsədi. Allah həmd olsun ki, mənim cəsədimə yenidən sağlamlıq verdi. Yəni, həyatdayam. Və raddə aleyhə ruhi, ruhumu mənə geri qaytardı. Və əzinəli bi zikrihi, mənə zikr etməyə izin verdi. Subhanallah. Çünki insan ölən nədir? Ruhun bədəndən cüzi çıxar. Baxın, o qayıtmasa, bəzi insanlar altta yuxuda canını alır. Peyğəmbərimiz s.ə.v. həmişə nə edir? Allahı şükür etməyi. Baxın, deyir Peyğəmbərimiz s.ə.v. Kənə izə əvə ilə firaşihi, yatağına uzandığı zaman ne deyirdi? Elhamdülillahi'llezî at'amana. O Allah'a hamd olsun ki bizi yedizdirdi. Ve sakana, bizi içizdirdi. Ve kafana, yani bize himayesi altına aldı. Fekem mimmen la kafiye lehu ve la muya. Ne kadar insan vardır ki onların ne sığınacağı var, ne de himayesi var. Yani Allah Teala onları nedir? Himayesi altına almayıp, koruması altına almayıp. Subhanallah. Bu özü bir nimətdir ki, sən Allah'ın himayəsi altındasan, buna görə şükür etdin mi? Baxın, deyir ki, Əbu Üməmə Əl-Bəhir radiyallahu ənnən-nəbi sallallahu aleyhi və səlləm İzə rəfə məidət qal. Nə deyərdi? Yəni, süfrə yemək yiyəndən sonra Əlhamdülilləhi kəsirən, Allah həmd olsun, dayyibən, çox mübpak həmd olsun, mübarəkən fihi, yəni bərəkətli, mübarək olsun. Qayrə məkfiyin, yəni bunu bizə verən kim? Uca Allah-u Teala. Etiraf, subhanallah. Yəni hər bir şey nədir? Etiraf. Biz hər zaman, və lə müstəqnə ənhu Rabbənə, biz hər zaman Rəbbimizə möhtacıq. Yəni Rəbbimizə ayrı qala bilmərik, subhanallah. Baxın, Peyğəmbərimiz olsam, necə Allah nəyini yədi? Həmd edərdi. Hər bir işində. Həmçin nə deyir? Seyyidul istiğfar. İstiğfarın seyyidi. Yəni, ən uca istiğfar. Əbu ləkə bi nimətkə aleyyə və əbu ləkə bi zəmbi. Verdiyi nimətləri də etiraf edirəm və etdiyim günahları da etiraf edirəm. Subhanallah. Bax, hər bir şey nədir? Etiraf. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyərdi? Gecə namazına qalxanda təhəccüd. Yəni, istiftah duası. Biz hər zaman istiftah duasını oxuyuruq, namazlara başlamamışdan əvvəl, vacib namaz, subhanəkə və bihamdik var. Ondan sonra hansı var? Bir də ən məşhur istiftah duası. Çoxları bu istiftah duasını etmirlər. Hansı ki, o səmaların qapını açan duadır. Ən çox məşhur olan istiftah duası subhanəkə və bihamdik. Ondan başlayan. Amma bir də var, Səhih Müslimdə gəlir. Nə idi o? Allahu Əkbəru Kəbirə vəlhamdülilləhi kəthirə subhanəllahi bukratan və asilə. Elhamdülillah, Allahu Ekber Kebira. Allah en büyüğüdür her şeyden. Velhamdülillahi kethira. Allah çoğulu hamdü senalı olsun. Subhanallahi bukraten vasile. Seher akşam ona şanına terifle diyelim. Sahabe bunu diyende peygamberimiz eşidir. Diye teheccüb ettim onun sözüne. Diye yarat neye göre? Diye onun sözüne göre semaların kapıları açıldı diyor. Ben diye sahabe Ömer-i Hattab bunu öğrenenden sonra hiç zaman terk etmedim diye. İstiftah duasında demiyorlar. Həmçin, bax, Peyğəmbərimiz s.ə.v. gecə namazına qalxanda bunu deyərdi.
istiftah duası. Yani Fatiha'dan evvel deyilen. Vacip değil. Ama görün peygamber bunu da demiyorlar, bunu da demiyorlar. Peygamber ne diyor gece namazında? Allahümme lekel hamd. Allah'ım sana hamd olsun. Ente nuru semavati vel ard. Ve men fihinne. Göylerin yerlerin arasında olan her bir şeyin nuru sensen. Bakın. Subhaneke Allah'ım bihamdik. Subhaneke ne demeydi? Allah'ım sen yoksan uzaksan. Bihamd sana hamd olsun. Ve tebarek esmuk. Adın ucadır. Sen özün. Ve teala cedduk. Şanın ucadır. Ve la ilahe gayruk. Senden başka ilah yoktur. Her şey neyle başlayır? Hamdle başlayır. Subhanallah. Bakın peygamberimiz Ayşe anamız diyor ki fakat Resulullah sallallahu aleyhi ve sellem leylete minel firaş. Bir gün peygamberimiz sallallahu aleyhi ve sellem gece gördüm ki yatakta değil. Feltemestuhu. Elimden aktardım deyir. Elim dineyine de ayağına tokundu deyir. Vahu fil mescid. O da mescitteydi. Peygamberimiz evine mescidin ne var? Perde var idi. Eline atanda ayağına değir. Peygamberimiz haradadı. Mescitte namaz kılır subhanallah. Ne diyerdi? Allahümme a'udhu bir rıdâke min sakhatik. Allah'ım senin razılığından, senin gazabından sana sığınırım. Ve bi muafatike min ukubetik. Yani afiyetle senin intikamından sana sığınırım. Eûzu bike mink. Sana sığınırım. Ne diyor? La uhsi thanan aleyk kema ente esneyte ala nefsik. Sen özünü ele tarif ettiğin kimisen. Yani ben ne kadar seni tarif etsem, sen özün tarif ettiği kimi tarif edebilmem. Bakın itiraf subhanallah. Biz ne kadar da Allah'a hamd etseydi elbette layıkınca da bilmeriz. Hele bu layıkıncanı bile neyin ki etmeyi? Küsurluyuk. Subhanallah. Ona göre Peygamberimiz sallallahu aleyhi ve sellem Muaz bin Cebel'e ne demişti, tövsiye etmişti? Her namazdan sonra bunu terk etme. Namazdan sonra bazıları erebilirler ki namaz bitenden sonradır. Yok. Salamdan evvel. Teşehidun sonunda. La tedaanna fi dubri kulli salatin. Diyor ki ey Muaz. Peygamber elinden götürür diye ki ben seni diye Allah için sevirem. Bakın. Gel ben sana bir dua öğretim. Onu hiç zaman terk etme. Yani namazdan sonra yani namazdan salamdan teşehhüdden sonra salamdan evvel. Allahumma nedir? İn Allahumma inni ala zikrike. Allah'ım seni zikretmeyi de. Ve şükrike sana şükretmeyi de. Ve husni ve husni ibadeti. Sana güzel ibadet etmekte bana yardım eyle diye subhanallah. Yani Allah'a hamd etmek için Allah'tan yardım dile ki Allah Teala senin kalbine bu güzel hamd, şükür, ibadetini yerleştirsin. Allah müvaffak etmese müvaffak olabilmeri. Neye göre? Elinizde olan o güzel nimetleri görmeyeceği. Subhanallah. Ona göre bakın Peygamberimizin bütün duaları nedir? Allah hamdden başlıyor. Eşşükür bil cevarih. Ezalarla şükür ne demeydi? Yani bil ameli salih. Salih emel. Allah da Kur'an-ı Kerim'de buyurur bakın. Ve hususen o kesler ki diye 40 yaşına çatıp. Neye göre burada 40 yaşı hatırlanan alimler diye? Çünkü artık ömrünün çoku gidip. Peygamberimiz sallallahu aleyhi ve sellem ne değil? Ümmetimin ömrü ne kadardı? 60-70 arası. Subhanallah. Akallu. Onu keçenler azdılar diyor. Hakikaten bakanda onu keçenler azdılar diyor. Yani 60-70 arası. 40'a çatmışsansa daha ne gözleysen, yani 40'a çatmasansa bundan sonra da şükretmeyeceksin. Ne zaman şükredeceksin Allah Teala? Bakın diyor, hatta izâ belaga eşuddehu ve belaga 40 sene. O zaman ki yaşa doldu, yani yaşlaştı. Ve belaga 40 sene. 40 yaşına çattı. Bak 40 yaşı vurguluyor Kur'an-ı Kerim. Kâle rabbi evzi'ni en eşkure ni'meteke alleti en'amte aleyye ve alâ valideyye ve en a'mele salihan tardâh. Böyle diğer 40 yaşına çatanda. Ey Rabbim, senin verdiğin nimetlere şükretmek için bana yardım eyle. Subhanallah. Valideyime göre, yani bu valideyin de nimetti. Hemçinin, ve en a'mel salihen, tarda, senin razı kalacağın salih emeller etmeyde yardım eyle. Subhanallah. Altı buyur. Ehkaf suresi 15. ayet. Altadan salih emel istedi. Ne zaman salih emel istedi? Allah Teala'dan müvaffakiyet ve nimetlere şükretmeyi isteyenden sonra subhanallah. Yani sen birinci bunu Allah'tan istemezsen. Allah'a şükreden kullardan ol ki Allah Teala senin salih amellerini müvaffak etsin. Allah'a şükretmeyen kullar görmüşsün ki salih amelleri müvaffak olsun? Yok. Farz namaz vacipleri kılsa Allah'a şükür. Yoktu diğer müstehabeler. Neye göre? Allah'ın nimetlerine şükür etmeyi subhanallah. Bakın hemçinin beden ezalarından şükretmeyi ne demeydi?
Yani insanın bedeninde olan her bir onurgaya göre, onurga sümüğüne göre, fekere sümüğüne göre Allah'a şükretmeyin. Buyurur Ebu Zer radıyallahu anh'a gelen hadiste. Yusbihi kul ala kulli sulamin ehadikum sadaka. Yani insan diyor ki her bir bedenindeki onurgu sümüğünü, fekere sümüğüne göre Allah'a şükretmelidir. O da ne kadar dedi? Feratimiye sittun. 360. Bakın bu hadis hem için kimler reddiyedi? Qədər inkarçıları. Peygamberimiz onun cihazı var idi. İnsan bedenini ölçmüş ne kadar onurga sümüğü var, fekere sümüğü var? Yok. İndi dillerken o kadardı. 360 tane. Peygamberimiz bunu özünden diyebilirdi. Yok. Demek Peygamberimiz dedi nedir? Vahiydi. Hani hadis inkarçılar cevap verin buna göre ne cevap vereceğiz? Deyir ki yani bunlara göre insan şükretme. Deyir ya Resulallah bu nimetlere göre ne, nece şükredeyim? Ne dedi? Fekulli tesbihedin sadaka. Her bir subhanallah sözü sedekedir. Ve kulli tehmidetin sadaka. Yani elhamdülillah sözü sedekedir. Ve kullu tehlilletin sadaka. Yani la ilahe illallah kelimesi sedekedir. Ve kullu tekbiretin sadaka. Yani Allahu Ekber deyin. Allahu Ekber söz sedekedir. Ve emru bil ma'ruf. İnsanlara yakışılığı öğretmeyi. Ve nehyenil munker. Pis işlerden çekindirmeyi nedir? Sedekedir. Subhanallah. Bakın. Başka rivayete geldi ki ala kulli nefsin kulli yevmin talaat fihi şems sadakatu minu ala nefsi. Dedi ki güneş doğan gün her bir insan bedeninde olduğu ezasına göre Allah'a sadaka vermelidir. Dediler ya Resulallah min eyna tazaddak. Biz hardan vereyim? Yani bu kadar bizim mal mülkümüz yoktu. Hardan vereyim? Ve leysenel envalun. Bizim mal mülkümüz yok. Ne dedi Peygamberimiz sallallahu aleyhi ve sellem? Lenne min ebuabu sadaka. Bakın dedi ki Allahu Ekber, Subhanallah, Elhamdülillah, La ilahe illallah, Estağfurullah. Bunlar hamı sedeke kapsıdır. Subhanallah. Yaxşılığı buyurma, qadağan etmək haramlardan sedekedir. Həmçin yoldan bir əziyyəti kaldırmak sedekedir. Yani yoldan bir sümüğü kaldırmak, bir daşı kaldırmak sedekedir. Bir kör insana, kör insanı yoldan keçirmeyi, mənzil başına çatdırmaq deyir, sədəqədir. Yani bir insana yardım etmeyi sədəqədir. Subhanallah. Bir insanın ehtiyacını aradan kaldırmaq sədəqədir. Kimsəsi yardım etmeyi sədəqədir. Subhanallah. Yani bakın bütün bunlar ne dedi? Sədəqədir sənin bədəndə olan nimətlərə görə. Və bütün bunlar da nə ödəyir? Başka rivayet de gelir. İki rükat duha namazı. Subhanallah. İki rükat duha namazı. Bütün bunlar hamısı ne ödeyerdi? İki rükat duha namazı. Duha namazı ne zaman kılınır? Güneş tam çıkandan sonra gün orta namazına 20 dakika kalmışa kadar kılmak olur. 2, 4, 6, 8, 10, 12 istediğin kadar. Peygamberimiz sağ olsun Mekke'nin fethinde 8 rükat kıldı. Yani istediğin kadar kılabilirsen. Duha namazı hem için ne deyir? Evvabin. Tövbe edenlerin namazıdır. Baxın duha namazı ne kadar önemlidir. Ne deyir Qüds hədisdə uca Allah Teala? Ya ibn Adem, ey Adem evladı, günün evvelinde mənə 4 rükat namaz kıl ki, günün sonuna kadar səni himayem altına alım. Duha namazına aittir. Ona göre ne deyir alimler? En güzel ne 4 rükat kılmaq. Yani azı 4 rükat. İki ilə kifayetlenmə. 4 kıl. Çünkü ne deyir Allah Teala himayesi altına alır. Subhanallah. Ve həmçinin baxın, ben bir hal sənə danışmıştım. Yadınızda Ramazan ayında şeyhlerden birisi deyir ki bir nefer gelmişti ticarette uğursuzluğa başvurdum. Yani işim battı, milyona yakın borcum oldu, mən çıkış yolu göster. Dedim ki duha namazı kıl. Dedim necə beyim? Dedim biz Peygamber hadisi var axı. Günün evvelinde 4 rükat namaz kıl ki günün sonuna kadar ekfik deyir Allah'ta. Ne deyir? Yani sənə kifayet olun. Ne demiydi Allah'ın kifayeti? Yani korumasını altın. Allah sənə kifayetli koruyacak, sıkıntı aradan kaldıracak. Deyir, bu tövsiyeni ettin deyir. Təxminən deyir 3 ve 5-6 ay arası geldi məndən göre. Dedi məni tanıdın. Deyir, yox. Deyir, mən filan kesim yanına gelmiş. Deyir, bəli. Deyir, Allah and olsun ki deyir, her gün 4 rükat namazı tərk etmədim. Allah Teala mənə böyük bir proyekt deyir, bəxş elədi. Mən bunu danışmıştım radio verişimdə. Ve bu yaxınlarda bir dinləyicim yazdı. Deyir, Allah həmd olsun deyir, duha namazına sarıldım deyir. Tərk etmədim bir müddətdir. Allah da mənə bol bol ruzu verdi və istəyimə nail oldum. İstədiyim işe də nail oldum, istədiyim ruzuya nail oldum. Subhanallah. Çünki nəyə görə? Birinci bədən əzallarına görə Allah'a şükretmiş olursan. Birinci bu.
Yani düşün, Allah da bu kadar nimetler verip sağlamlık nimet şükretmiş olsun. İkinci, kutsal ise Uca Rabbimiz buyurur. Ey Adem evladı, günün evvelinde 4 rükat namaz kıl, günün sonuna kadar sana kifayet edeyim. Yani günün sonuna kadar seni koruyayım, işlerini sahmana salayım, işlerinde sana müvaffak edeyim, yol göstereyim, doğru seçimde yardım edeyim. Ama insanların çok ne dedi? 4 rükat bu namazdan ne dedi? Mehrum olurlar, subhanallah. Ona göre sadaka çoktu. Bakın deyir ki İbn-i Recep rahimahullah şerh edir. Es-sadakatul bedeniyye. Bedeni sadaka çoktur. Yani insanın ibadetler etmesi, subhanallah. Yani necə ki Zulqarneyn etdiği kimi salihlerden birisi o zaman dini inedi. Səddi bağladı. Yacuc-Məcuc səddini bağladı. Və ya da düşmənlərdən qoruma. Bunu misal çəkir, sədəqədir, subhanallah. Həmçin diş bədən əzalarının şükrünə deməkdir. Sucudu şükür. Allah şükür ola səcdə etmək. Bəziləri şükür namazı qılır. Sünnədə gəlməyib şükür namazı. Bir sevinç hadisə baş verəndə. Sevinç hadisə baş verəndə dərhal elə olduğun yerdə gəl səcdə elə Allah Taalaya. Bir dəfə səcdə eləmək kifayətdir. Yəni şükür namaz deyə namaz yoxdur. Şükür səcdəsi var. Baxın deyir ki Əbi Bəkrə radiyallahu ənin-nəbi sallallahu aleyhi ve sellem ənəu kənə izə cəəəhu əmrun suru, əmrə surur. Yəni Peyğəmbərimizi bir sevinç xəbər eşidəndə av bu şirabi və ya kimsə onu müjdəyəndə xarra səcdən şəkirən lillə Allaha şükür olaraq səcdəyə qapanardı deyir. Yəni olduğun yeri nədir? Birbaşa səcdəyə gəyə, subhanallah. Həmçinin bax, hətta deyir Əbu Bəkrə radiyallahu nə zaman ki deyir Musəyləmən kəzzəbin Peyğəmbərliyi idi etmişdi. Ölüm xəbəri gəldi. O nə zaman çıxmışdı? Əbu Bəkrin xəlifəliyi vaxtında Yəməndə fitnə salmışdı. İnsanları dindən döndərirdi. Nə deydi? Mən də Peyğəmbərəm. Getdilər, nəsihət elədilər, dönmədilər. Dedilər, yaxşı Peyğəmbərsən, bir dənə surə indir. Dedi, məndə də surə var. Nədir? Fildir, deyir, onun deyir, uzun deyir. Yekə qulaqları vardı, güldür, dedilər, bu Quran ayəsi deyil. Nə qədər qoşsa da alınmadı. Deyir, Əbu Bəkr nədir? Dərhal səcdəyə qapandı, deyir, subhanallah. Çünki nəyə görə? Müsəlmanlara ən çox düşmənçi edən o idi. Ona görə bir, yəni, İslam'a düşmənçi edən kafir öləndə səcdə eləmək olar. Allah nə nədir? Bütün müsəlmanları onun şərindən qorudu. Və yaxud da ki, bidət əhli öləndə, o insan ki, bidəti yayır, hər zaman alimlər seviniblər. Deyirlər ki, bir bidətçi öləndə nə deyirdilər? İslam fəth olundu. Yəni, İslamı böyük bir nəsə fəth elədi. Necə ki, keçmişdə hansısa bir ölkəni fəth edəmirdilər. Deyir, bir bidətçinin ölməsi İslam üçün fəth etdi. Nəyə görə? Onun şərrindən Allah da nə qədər müsəlmanları qorudu. Misal üçün, o Yusuf-ül qarda və həlak olanda nə qədər insanlar sevindi. Hətta nə yazmışdı Şeyh Fozan? Allah deyir, həmd olsun deyir, ən böyükdir insanları həlakə deyir, sürüklən xavaric həlak oldu deyir. Çünki onun fətvalarından Suriya dağıldı, Liviya dağıldı, Misri dağıtdı. Hətta bununla fəxr edildi ki, mənim fətvalarım nə olubdur, deyə. Ona görə bidət əhli öləndə nədir? Sağlam insan sevinər. Allaha şükür səcdə edə bilər, edə bilər, əlbəttə ki. Ona görə, baxın, deyir ki, Əbu Musa Əl-Həmədəni, Kuntu məhə Əli radiyallahu yamma Nəhrəvan. Nəhrəvan günü Əli ibn Əbi Talib bərabər idi. Bilirsin, Nəhrəvan hadisəsi. Əli ibn Əbi Talib xavaricilərindən vuruşdu, onlar orada nə edir? Qətl elədi. Dedi ki, İltəmüsü Zəs-Südəyyə. Zəs-Südəyyədən bir nəfər var idi. Onu axtarın, tapın. Axtardılar, tapmırdılar. Subhanallah. Hətta Əli radiyallahu deyir, alnından tər gəldi, onu axtarırdı. Deyir, nəyə görə? Vallahi mə kəzəbdü. Və lə kəzibdü. Fəltəmüsü. Onu axtarın. Nə yalan danışıram, nə demək zaman, heç kimsə məni yalan danışdığını deyə bilməz. Axırda nə inə deyir? Tapdıq deyir, ayaqlarından onu tanıdıq deyir, subhanallah. Əli ibn Əbi Talib nə inədi? Səcdə elədi, subhanallah. Onun ölümünə görə. Çünki ən böyük şəri gətirən nə idi İslam ümmətinə? Fəxarra səcdə. Niyə? Peyğəmbərimiz s.ə.v. xəbər verilmişdir ki, belə bir insan olacaq, o xavaricə bərabər olacaq, subhanallah. Baxın, xavaric öləndə özü öldürüldü, yəni öz döyüşdə Əli Həzrət Əli radiyallahu anh sevindi. Çünki xavaricdən də şərdir. Bəzilər bugün xavaricdən otururlar, subhanallah. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm cəhənnəm köpəyi, harada görsəz onları öldürün, yəni bu fərd olaraq deyil, onları dövlət öldürə bilər. Onsdakı bütün dünyada hər yerdə terror, nə murda hərəkət var, onlar elə öldürülürlər də. Çünki nə yer üzərində
En şerdi ölü kimindir? Xavaricilerin de ölümü. Bakın Peygamberimiz deyir ki, eğer deyim, benim zamanımda çıksaydılar, Peygamberin vaxtına çıkmadılar. Onları deyir, Ad qövmünün deyir, Ad qövmünü bilsin, al, mələkdə həlak elədi, bəla göndər. Ad qövmünün deyir, həlak oldu kimi onları qırardım deyir Peygamberimiz hazırlar. Neye göre şerdiler? Ancaq müsəlmanları kafir görürlər, müsəlmanların qanını halal görürlər. Bəziləri isə elm əhli kimi çıxıb, xavaricilərə yardım edir, xavaricilərə oturur, xavaricilərə qızışdırır. Subhanallah. Bu İslam dininin ən böyük düşmənidir. Xavaricilərə dəstək verən, xavaricilərə oturan, onu gücləndirən, onu qızışdıran, ona yem verən bu İslamın ən böyük düşmənidir. Hətta onun düşmənçiliyi digər xarici düşmənlərdən daha şiddətlidir. Nəyə görə? Cəmaatın balalarını məhv eləyir, subhanallah. Baxın, həmçin Kəb ibn-i Məlik nə zaman ki 50 gün, 50 gecə sonra ayə indi, Allah onların tövbəsini qəbul etdi, nə inədi? Xarra səcdən şükran lillahi. Allah nə inədi? Səcdəyə qapandı, şükür olaraq, subhanallah. Ona görə nədir? Baxın, deyir ki, bilirsiniz, Həsən Əl-Basri Həccacın vaxtında gizlənmişdi. Həccac nə inədi? Nə qədər alimləri qətl elədi, zalim idi Həccac İraqda. Deyir ki, Əli ibn Zeyd ibn Cüdən deyir ki, Həsən Əl-Basri mütəvarin fi mənzil Əbi Xəlifədir Əbdi. Əbi Xəlifədir Əbdi'nin evində gizlənmişdi, deyir. Gəlib dedilər ki, deyir, Həccac vəfat elədi. Neyin elədi? Fəxarra səcdən. Dərhal səcdəyə getdi, deyir, subhanallah. Yəni, biz zalimdən xilas oldu müsəlmanlar. Ona görə də nimətə görə, yəni səcdə etmək, baxın, keçmiş neymətlərə görə deyil o. Bəziləri bunu səhv başa düşürlər. Sevindiyində yeni bir neymət əlinə gələndə o zaman şükür səcdəsi edirsən. Subhanallah. Nə o buyurur ki, rəhməhullah, sucudu şükrü sünnətun ində müfəcəət bin nimət. Yəni, şükür səcdəsi neymət gəldiyi anda sevindin. O anda nədir? Şükür səcdəsi etmək sünnədir. Və yaxud da ki, bir bəla uzaqlaşanda insandan. Şükür səcdəsi mənədə sünnədir. Amma daimi neymətlər gəlir o neymətlərə görə, yəni keçmiş o neymətlərə görə belə bir Peyğəmbərimiz sünnəsində yoxdur ki, insanı hər zaman şükür səcdəsi etsin. Şükür səcdəsi nə zamandır? Bir neymət gələndə və yaxud da ki, anında və yaxud da ki, bir bəla insandan uzaqlaşanda, subhanallah. Ona görə, misal üçün deyir ki, yeni neymətlər nə qəst olunur? İnsanın evlad dünyaya gələndə və ya düşmənə qarşı qələbə çalanda şükür səcdəsi etmək. Həmçinin namaz isə, baxın, bütün bu üç dənə şükür deyib bir yerdə cəm eləyib. Subhanallah. Ona görə namaz qılmayan Allah ancaq şükür etsin. Nədir? Fəhyə şükrün bil qalb. Birinci namaz nədir? Qəlbən şükür. Nəyə görə? Nə var namaz qılan insan? Bir nədir? İxlasla Allah üçün edir. Və namazında qorxur. Allahın əzəmətini yada salır. Baxın, qəlbin qəlblə əslində. Allah şükür edir. İkinci, və şükrün bilirsən, dili ilə şükür edir. Misal üçün, Fatihə surəsi, şükür. Həmçinin Quran ayələri oxuyur. Və şükrün bil cəvarih, həmçinin bədən əzaları ilə şükür. Rukiyə gedir, səcdəyə gedir, salam verir, subhanallah. Ona görə deyir ki, və l-muhafadatı alə saləti səbilun li ədəyi şükrillahi subhanahu wa ta'ala. Çünki deyir, namazlara davamlı namaz qılmaq, o zaman nədir? Bu, Allah-u Teala'ya şükür etmək üçün nədir? Gözəl bir nədir? Yoldur. Ona görə şükür nədir? Bax, budur. Yəni, ən şükürlərin də ən əzəmətli nədir? Namaz. Sonra deyir ki, şükürün mənasına gələndə üç dənə mənası, yəni bunu açıqlayır. Yəni, ona görə deyir ki, bir insan üç dənə məsələni bilməlidir. Nədir o birinci? Mə'rifətun ni'mə. Neyməti tanımaq, neyməti bilmək. Nə deməkdir o? İstihdaruha fi zəhin. Hər zaman insan zəhnində canlandırsın Allahın ona verdiyi neymətlər. Subhanallah. Yəni, bu Allahın verdiyi neyməti digərindən ayırır. Ona görə müsəlman nə inir? Allahın ona verdiyi neymətləri bilir. Ona görə də Allahı sevir. Allahı sevirsə, subhanallah. O zaman nədir? Allaha da şükr edəcək, çünki bu özü şükr etmək deməkdir. Ona görə də bax, bundan, bu məsələdən sonra ibadət, insan Rəbbinə ibadət edir. Ona görə nədir? Şükür. Allah şükr etmək üçün bu yoldur, deyir. İnsan hər zaman Allahın nimətlərini unutmasın. Qabulu ni'məti və tələqqihə.
Həmçün bu neməti qəbul etmək. Nə deməkdir qəbul etmək? Yəni Allah Taala'nın ona verdiyi qismətlə razı qalmaq. Subhanallah. Yəni Allahın verdiyi nemətə göz ardı baxmamaq. Bu olmayanda insan şükür sahibi ola bilməz. Niyə? Əlində olan nemətləri görmür. Sən əlində olan nemətləri görməsən və yaxud da ki Allahın sənə bəxş etdiyi o qismətlə razı qalmasan, o zaman sən hələ şükrü bilməmsən nədir deyə. Baxın, insanın mərifət neməti bilməsi və həmçü bu neməti qəbul etməsi. Əgər sən azla qanunu olmursansa, nə deyirsən? Ey Rəbbi, bu neməti mən istəmirəm. Mən daha yaxsına layiqəm. Sən o zaman Allahın nemətini qəbul etmədin ki, subhanallah. Əl-fənə əl-əl-mun'im. Sonra nemət verəni tərifləmək. Bu da deyil, iki cür olur. Nədir o? Və huvə əntəsvə bil-cud vəl-kərəm. Yəni, Allahın səxavət sahibi olduğunu demək, Rəbbim sənə həmd olsun, sən səxavət sahibisən, kərəm sahibisən. Yəni, bax, bu deməkdir, subhanallah. Həmçinin əl-bir, Allah yaxşılı sahibidir, bu qədər nimətləri verir. Və siətün əta, Allahın bu qədər verdiyi nimətlərə görə Rəbbinə sənə etmək. İkinci nə deməkdir? Xüsusi nədir? Və huvə əntətəxəzə bi-nimətki aleyh. Allahın nimətləri ilə sənə verdiyi nimətləri danışmaq, bunu etiraf etmək, subhanallah. Və əmmə bi ni'məti rabbikə fəhəddis. Amma Rəbbinin nimətlərini danış. Yəni, danışmaq nə deməkdir? Bunu gözəl açıqlayır. Danışmaqdan məqsəd birinci budur ki, ən təstəminəhə fi ta'a. Yəni, bu nimətləri Allah itaətdə istifadə etmək. Allah sənə ruzu verib gedib onu içkiyə, zinaya, pis əməllərə qoyursansa, bu zaman sən Allahın nimətinə şükür etdin mi? Yox. Allahın nimətlərini danış. Nədir? Yəni, onu Allaha itaətdə sərf eylə. Pulun çoxdur ki, kasıblara yardım eylə. İkinci nədir? Allahın sənə verdiyi nimətləri dillə demək, etiraf etmək. Yəni, deyir ki, Allahım, həm də olsun Allah sənə mənə belə-belə nimətlər verib. Subhanallah. Yəni, nə qədər nimətlər verib. Və yaxud da, misal üçün, Allah sənə bizlərə dua suasında nədir? Peyğəmbərimiz üçün xatırladı. Nədir? Yetim idin. Sənə himayə verdin. Yəni, Allah sənə sənə baxın, neymət verir, valideyn var, yetim deyilsən. Allah da sənə hidayət verir, ziyarət əhli deyilsən. Bunu xatırladın mı ki, sən tohid əhlisən, Allah həmd olsun ki, Allah şərik qoşanlardan deyilsən. Yeməyə yeməyin var, yatmağa yerin var. Bunlar hamısı Allahın neymətləridir, subhanallah. Əgər bunları bilməyən insan necə ola bilər? Baxın, deyir ki, Əbu Rəcə Əl-Əttardi. Xaracə aleynə İmran ibn Hüseyn. Bir gün deyir, bizim yanımıza gəldi kim? İmran ibn Hüseyn, sahabilərdən. Və üzərində deyir, gözəl bir paltar var idi. Bundan əvvəl görməmişdi, xüsusi bir paltar. Dedi ki, Peyğəmbərimiz zaman belə dedi. Mən ənəməllə aleyhi ni'mətən. Allah da ki, nimət veribsə, o nimətləri onun üzərində görməyini sevər. Yəni, gözəl giyin. İmkanı var, gözəl giyin. Dinimizdə qadağan deyil, sadəcə israf etmə deyil. Ona görə nə deyil? Nu'man ibn Bəşir radiyallahu ənəhu qal, o dedi ki, Peyğəmbərimiz belə dedi, mən ləm yəşkürül qalil, ləm yəşkürül kəsir. Aza şükür etməyən çoxa da şükür etməyəcək, bitti. Aza şükür etməyən çoxa şükür edər, etməz. Və mən ləm yəşkürün nəs, ləm yəşkürullah. Yəni, insanlar sənə yaxşılıq etdiyinə görə onlara təşəkkür etməyən Allaha şükür etməz. Subhanallah. Nədir Peyğəmbərimiz s.ə.v? İzə sənə əhədün ləkum mə'rufən. Sizə kim yaxşılıq edibsə, فَتُكَافِعُونَهُ onu əvəzini qaytarmağa çalın. فَاِلَّمْ تَصَى əgər qaytara bilmirsən, onun üçün dua elə. Yəni, sənə kimsə yaxşıq edirsə, deyilə, Allah səndən razı olsun. Misal üçün, dua. وَاَتَّحَدُّذْ بِنِعْمَةِ اللَّهِ شُكْرٌ Allahın nimətlə danışmaq şükürdür. وَتَرْكُوَا كُفْرٌ onu tərk etmək küfür, yəni nankörlüqdür. وَالْجَمَاعَةُ رَحْمَةٌ cəmaat olmaq rəhmətdir, parçalanmaq istədiyi əzabdır, deyə subhanallah. La ilahe illallah. Baxın deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Kulu vəşrəbu və təsaddəqu. Yeyin, için, sədəqə verin. Vəlbisu. Yəni, gözəl giyinin. Amma təkəbbür etməyin bu giyiminizdəndir. Vələ sərəfin. İsraf etməyin. İnna Allah yuhibbu ən tura ni'mətəhu. Ni'mətu alə abdi. Allah da sevir ki, o verdiyi nimətləri qulunun üzərində görsün. Subhanallah. Onu nə deyir? Baxın, deyir ki, Həsən, əkfiru zikrə həzi ni'mə. Bu nimətləri deyir, xatırlayın. Fə inə zikrə hə, şükrün. Çünki o nimətləri xatırlamaq şükürdür, subhanallah. Baxın, deyir ki, nuhəddüsü bin ni'mə şükrən li Rabbinə.
Bu nimetleri neye göre hatırlayırız diyoruz? Rabbimize şükrederek. Ala ma haba min kulli khayr ve ma vahab. Yani bunları Allah bizlere bağışladığına göre. Subhanallah. Ona göre de yaxşı Allah'ın nimetlerinden danışmada kayda nedir? Dedi Allah'ın nimetlerini danış. Yani etiraf et. Bəziləri Allah nimet verir, həmçə ağlayır. Heç nəyim yoxdur. Dün Allah həmd olsun demir, yaxşı danışma, istəmirsən. Dün Allah həmd olsun, mənə də verir nimetler. Nə qədər insan görmüş, altına nimetler verir, kasıbçılıqdır, yoxdur. Hamısı əllərindən getdi. Allah tala alır nimeti. Niyə yalandan danışsan ki, nimet yoxdur məndə? Bir nəfər var, necə sən vəziyyət yaxşı deyil. Dün o bir əlhəmdülillət nədir? Əlhəmdülillət vəziyyət yaxşı deyil. Elhamdülillah vəziyyət yaxşıdır. Ona görə Allah'ın nimetlerini nankörlər deyə əlindən çıxacaq. Və nə qədər olub bu? Əllərindən çıxıb. Həqiqətən mən həyatda çox görmüşəm belə. Demə Allah həmd olsun evim var, miniyim var, ailəm var, həmd olsun. Yəni heç onun təfsilatını deməsən belə. Bəziləri yox, heç nə yox. Var ha, yoxdur. Kasıbçılıqdır. Olmaz belə. Baxın deyək ki, burada qayda nədir? Allah'ın nimetlerini danışmaq. Yəni bu məsələdə insana üç qismə bölünür. Şəkirun li ni'mə. Allah'ın nimetlerine şükreden muslim bihə. Onu Allah'a həmd sənə edən. Və cahidun kətimun ləhə. Allah'ın nimetlerini inkar edən kətimun ləhə. Susan, danışmır. Yəni burada inkar nədir? Ona da girir. Susur, danışmır. Demir. Üçüncü. Və mə və muzhirun ləhə ənnəhu min əhlihə. Və huvə ləysi min əhlihə. Yəni özünü şükrənəndənə göstərməyə çalışır, amma onlardan deyil. Ona görə nədir? Bəzi, yəni Allah'ın nimətləri gözdən qorxanda bəli demə, amma ki inkar etmə. Gözdən qorxduğun insanın yanında danışma. Yaxşı, qorxsan ki bir anda gözü dəyər falan. Amma hər adam sənin gözləyməyəcək. Səndən soruşanda deyir, Allah həmd olsun. Yəni maaşım yaxşıdır, ailəm yaxşıdır, Allah həmd olsun. Yəni dinlə, yalandan demək ki, heç nə yoxdur, ölür amacından, nə bilim, filan. Çoxları belə dinləyir. Yəni, şərt deyilir, hər kəs desin, demə. Amma yeri düşəni de Allah həmd olsun. Çoxların danışanda vəziyyət pisdir. Vəziyyət yaxşı deyil. Bir dəfə birisini danışımsa, biraz gülməli olsun. Qardaşlar tanıyırlar. Bir qardaş var. Ay, filan avtomobil, filan avtomobil. Mən də kənarda oturmuşam, tanıyıram bunu. Filan avtomobil yaxşıdır, filan avtomobil yaxşıdır, filan avtomobilim yoxdur, deyinir. Çıxanda da bir dəfə minliyin başına baxınlar. Yəni, çıxanda görürlər ki, Land Cruiser minir. Deməli, bu Lexus istəyirmiş. Subhanallah. Yəni, Allah nemətdə inkar etməkdir bu, olmaz. Yəni, ağlaşımı qurmaq lazımdır. Yani. Nemətdə verir, Allah həmd olsun. Bəziləri elə səhər axşam ağlayır. Yox da işinə. Öyrəm acından. Ölmürsən. Yalan danışırsan. Burada bəzi məsələlər deyir ki, misal üçün bəzi cahillər bunu da səhv başa düşürlər. Misal üçün deyir ki, Allahın nemətlərini danışmaq deyəndə elə bilirlər ki, Allahın nemətlərini danışmaq odur ki, ən bahalı paltarı giyib bununla fəxr edəsən. Yox, bu da doğru deyil. Yəni fəxr etməyi, başqalarının aşağı gözünə baxmaq, o da doğru deyil. Subhanallah. Yəni Allah'ın nemətini danışmaq, yəni Allah'a həmd etmək, yoxsa israf etmək və yaxud da ki öz nemətindən başqa insanlar göndə təkəbbürlük göstərmək, gözəl paltarınla, gözəl miniyinlə. Əgər sənin qəlbində bu varsa, o zaman sən təkəbbürlük göstərsən mal mülkündən. Lə iləhə və yaxud da misal eləsi var, ən bahalı restoranda oturur. Nəyə görə? Kiməsə göstərsin. İndi modda axı, bahalı restorana gəlirlər, bir dənə ləhmacun ilə selfi. Sırası qoyurlar ki, falan restorandaydım. O restoranın ömründə gedən deyil. Bunlar nədir? Bu qisimdəndir. Göstərir, amma heç onun əhli də deyil. Nəyə lazımdır bu? Bu deyək, birisi də moddur. Hər şeyi çəkib qoyurlar. Sonra deyirlər ki, niyə gözləyir? Birinci, Allahın nemətləri var. Allah həmdir. Mütləq hamısını çəkib yaymazsan sosial şəbəkələrdə. Axşam falan gidim. Saat 12-də yatdım. Bu da mənim mətbəxi çəkir. Spalini çəkir. Uşaqlarını çəkir. Hər şeyi çəkir. O sən Allah üçün yaşa, özün üçün, ailə üçün yaşa. Bunu cəmaatı nəyə göstərirsən yəni? Bu da doğru deyil. Və sonra da göz dəyir falan deyir ki, mənə nə oldu göz dəydi. Bütün sosial şəbəkədə bütün millət baxır. Axşam falan şey yedim, falan restorandaya.
Subhan. Bu da doğru değil. Yani Allah'ın nimetine danışma o demeyi değil ki yani her şeyi çekip paylaş. Yok, yeri düşene ağlama, ağlaşma kurma, matem kurma. Ben Allah hem de olsun altta ben falan nimetler de veririm. Ha bu da düzgün değil. Yani Allah'ın nimetine danışma diyeyim ben Allah'ın nimet danışam. Ne deyir? Qəlbim nədir? İnsanlara göstərsin, bahalı mineyi var, bahalı qiymi var, fəxir, xuyalə, onların yönündə təkəbbürlük. O əksinə nədir? Ən böyük nədir? Bəladır. Subhanallah. Allahın nimətlərini danışmaq, yəni etiraf etmək ki, Allah da bu nimətləri mənə verib. Çox gələndə Allah həmd olsun. Yəni, münasib, bahalı da qiyinər, amma insanlar göstərmək üçün deyil, fəxir üçün deyil. Bu Allahın ona verdiyi geniş ruhsudur. Ama o nimetler onu xərclər ailesine. Ama yok geniş değilse özüne münasib olanı alar. Bazen de görürsen ki imkanı yoktu. En gidi bahalı paltar al. Niye? Cemaatı göstersin diye. Bu da düzgün değil. Yani sen özüne münasib olanı giyin. Şey, kimese göre gidip borç götürür en bahalı paltarı giyinir. Niye? Görsünler ki bunun üzerinde marka var. Hansı olsa onu almaya gücü çatmır. Gidip borca girir. O en çok mod idi de biz Sovet vaxtında. Hatta mənim bir defa demişler Türkiye'ye onu. Dedi bu siz tərəflən Sovet bu SNG'den gelen hamısının üzerinde deyir. Dəri layka kutuqa olur. Ama şey, o modludur. İmkanı olmayan da onu alır pulunu gör. Bir vaxtı mod var idi. Qızıl diş salma modu. Ne deyim layka deyirlər. Ne deyim dəri giymi. Hansı ki ehtiyac yoktur ona. Bahalıdır. Ne deyim? Kiməsə göstermelidir. Şuba giymi. Bir vaxtı mod idi. Ne şuba giymi? Kentçi de şuba giyinirdi daha. Yani Allah sen neyi veribsə o özünə münasib olanı al. Lazım deyil ki məsələ nədir? Göstərmək. Ona görə nədir? Həddini daşımamaq olmaq doğru deyil. Və həmçinin də yəni gücün çatmadığı şey niyə özünü üzürsən ki? Subhan. Belə insanlar var çoxdur. Gedir borca girir nədir? Ən bahalı telefon. Niyə bunu əlində görürsünlər ki o iPhone 14 Pro Max var. Bu sənin pulun da çatmır, borca girir, öldürür özünü. Sən bir 500 manatlı telefon da istifadə edə bilərsən. İhtiyacı yoxdur. Sadece elinde görsünler. Çayxanda görsünler ki, dostunun iPhone 14 koydu, 13 koydu. Bu da doğru değil yani. Ona göre de Allah'tan sen neyi veribsə özünün münasib olanı seç. Yok Allah ruzu veribsə ruzudan istifadə elə. Ama daha da bunu en bahası insanlara göstermek için değil. Yani özüme uygun Allah'a şükür olarak. Bakın deyir ki, El-Muteşebbi bimə'ləm yu'da kelabihi thawbi zur. O kəs ki misal üçün yəni özünü göstərməyə çalışır hansı ki yoxdur. O deyir bilirsiniz nədir? Yəni oğurluq paltar giyinən kimidir deyir. Yəni əlində olmayan bir şeyi zorla özünü göstərir. Nəyə lazımdır? Subhanallah. Baxın, həmçinin də imkanın varsa, bəzən imkanı var. İmkanı yaxşıdır. Gedir misal üçün ən imkansız kim paltar giyinir. Niyə görə? Görsünler ki bunun heç neyi yoxdur. Bu da düzgün deyil. Misal üçün Peygamberimiz salsam yanında bir nəfər gəlir. Ən Əbil Əhvaz. Ən Əbihi rivayet edir ki Peygamberin yanına gəldi. Ənə qaşiful hiyyə. Yəni tör töküntü paltarla. Dedi ki həllə kəmərun. Mal mümkün var mı? Dedim bəli. Dedi hansı mal mümkün var? Dedim hamısından. Dəvə. Hətta xidmətçilərim var. Xeyl. Yəni at. Valiqanəm qoyun. Dedi ki Allah'tan nimet veren de o nimetleri insanın üzerinde görmeyeni isteyen. Yani mitil formada giyinme tör töküntü. Senin imkanın var ki giyinmeye. Beleler de var. Yani imkanı var. En ucuzu giyinir. Niye? Birden insanlar deyirler ki bunun pulu var. Bu da düzgün değil. Veya eləsi var mesela Allah mal mülk verip yiyebilmir onu. Yığır. Ölür çıxır gelir. Kimlere kalır bilmiyorum. Hatta birisi var yığmışdı. Sonra dilə neçə yüz mini sıçan yemişdi. Sıçanlar üçün yığıb. Gizlədilmiş damda. Bu Allah nimet verib sədəqə ver. Ye. Bu da nədir? Lap belə aşağı dərəcə. Hatta mənə birisini danışdılar. Mən tələbə dostlarım danışmışdı. Türklər danışmışdı. Bir nəfər gəlmişdi Umraya. Yəni bilirsiniz o qədər de zeytun bağları var ki çox zəngin birisi deyir. Bu gəlib indi Umraya həccə görüşüb eləyib bizim tələb uşaqlarla zadla. Biz dedik ki bunun yaxşı zeytun bağları var. Yəqin ki bizə tələbə bir az zeytun gətirədi. Bir də göydə zeytun çıxartdı deyir. O 1 litrlik su butulqası var. Onun içərisinə bir-bir töküb.
Sonra süfre otanı da böyle orada 3-4 tane töküyor. Ya bunun bol tök de diye. Yani adamın zeytin bağlama milyonerde zeytin yiyebilmiş. Düşünün ki o su butukalar yoktu 1 litreli. Onun için de bir dolduruyor bir böyle çalkalayıp tökülür. Yani büyük kapıda getirmiyor ki birden süfreye çok koyar. Birisi vardı ki çok zengindi yiyebilmirdi. Bir gün zorla onu döner aldırdı diye. Ben dostlarım da aşağıda İstanbul'dan da aşağıda. Yani mal mülkü var döner yiyebilmir de bu insan. Eli getmir. Özler danışırlar yani. Diyor döner yiye nasıl böyle de. Heh doydun. Boğazını vururken doydun yani neye lazım idi. Yani bu da düzgün değil. Bu da Allah'ın nimetlerini yani ne dediği. İnkar etmedi yani simici neye lazımdı yani bu. Ona göre diyor ki ettehadduz bi ni'metillahi. Allah'ın nimetle danışma ve izharuha. Onu zahiren göstermeyi. İnnemâ yakûn izâ âtâkallâhu mâlâ. Ne zaman bunu edebilirsen Allah sana mal mülk veripse. Yok mal mülkün yoksa gelip borca giyip bahalı giyinmeyi veya kimese göstermeyi. Ha bu doğru değil. Allah mal nimetleri veripse. Diyor ki bak burada güzel bir fayda. Metâ yetrukû tehadduz bin ni'me. Nimetleri danışmağı ne zaman terk eder? Ne zaman terk edebilir? Zidi yani Allah'ın nimetlerini danış. Diyor ki terkü tehaddutu bin ni'meti inde ehlül hasad. Hasetkarların yanında danışmamak nimeti inkar etmek değil. Bilirsen ki bu hasetkardır. Danışma onun yanında. Yani bu değil inkar etmek değildi. Subhanallah. Yani nimetlerini diyor geniş danışma. Ne Allah hem de olsun. Bana da Allah tarafından nimetleri verir. Veyahut da bu Allah'ın hakkında yani inkarçılığa girmir, kusura girmir. Neye göre? Çünkü burada daha böyle fesadı aradan kaldırır. Ve böyle fesat nedir? Göz değme. Göz değme nedir? Haktı. Subhanallah. Yani burada bu faydaya göre danışmağı nedir? Terk etmeyi olar. Yani bu halde. Bu halde olar. Haradadır bizim adminler? Vakt bitti. Haradadır? Ya, keyfiyeti şükür. Yani bunu da götürerek kifayetlenir. Allah şükretmeyi nece olur? Yani bunun keyfiyeti nece demeydi? Değil ki İzâ inne şükren ni'am inne şükren abdi li ni'amillahi yani Allah'ın nimetlerine şükretmeyi deyir. 5 tane bu meseleyle olur. Birinci nedir? El hudu'u lillah. Allah'a itaat. Allah'a boyun eğmeyi. Namaz kılma, ibadet. Bakın diyor ki El-Beydav rahimahullah El-Umdeti fi şükrün ni'me Allah'ın nimetlerine şükretmeyi de esas nedir? İsti'malu ve fîmâ hulikta li'ecli. Allah Teala seni ne için yaradıysa onun için istifade etmeyi. Ve-li'iz'âni yani nimetlerin sahibine boyun eğmeyi. Ne için yaradı Allah Teala bizi? İbadet için. Birinci bundan olur şükür. Allah'a boyun eğmeye şükretmez. İkinci, hubbuhu subhane. Allah'ı sevmeyi. Nimet veren insanı niçin sevmesin? El-i'tirafu bi ni'meti vel-iqraru biha. Allah'ın nimetlerini itiraf etmeyi. Dördüncü, es-senahu aleyhi biha. Bu nimetlere göre Allah'a şükretmeyi. Ses kesme. Ve sonra beşinci, elle yestamilaha fima yekrah. Yani Allah'ın beğenmediği şeylerde bu nimeti istifade etmemeyi. Bel yestamilu fima yurdi. Allah'ın razı kaldığı meselelerde bu nimetleri istifade etmeyi. Nece ki diyor ki Muhammed bin Ka'b rahimehullah eşşükru Allah'a şükür ne demeydi? Takvallah. Takvalı olmak. Ne takva? Allah'ın buyurduğu yerine yetinmeyi, haramlardan çekinmeyi ve amelu bi taati. Allah'a itaat etmeyi. Yani bakın bunlar olmadan şükür olmuyor. O zaman ne olur o? Allah'a itaat yoksa tedricen Allah Teala seni ne iner? Helaka sürüklüyor. Subhanallah. Femen lem ya'rif en-ni'me bel kana cahilen lem yeşkurha. Bir insan cahildi. Bu nimetleri bilmirse şükretmez. Yani ibadetsiz, Allah'a itaatsiz şükretmeyi sayılmaz. Ve men arafaha. Ama kim bunu bilerse ve bunu itiraf etmezse o da hemçin neyin yer? Allah'a şükretmiyor. Subhanallah. وَمَنْ عَرَفَ النِّعْمَةِ Ama kim? Nimeti bilir. وَالْمُنِعِمْ Nimeti vereni bilir. Ama inkar edirse bu nedir? فَقَدْ كَفَرَهَا Bu nimetlerini inkar etmeyi, küfür etmeydi. Subhanallah. وَمَنْ عَرَفَ النِّعْمَةِ Kim nimeti bilir?
Ve mun'im biha, Allah'ın verdiğini bilir. Ve akarra biha, onun neyini tasdikleyir. Ve lem yechhedha, Allah'ın nimetlerini inkar etmir. Ve lakin lem yahdaha, ama Allah'a itaat etmir. Ve lem yuhibbu, Allah'ı sevmir. O zaman ne de? Allah'a şükretmir yine. Subhanallah. Bakın her şey neye çıkır? Nimet. Ve men arafaha, kim bu nimetleri bilir? Ve arafel mun'imu biha, yani bu nimetleri vereni tanıyır. Kim? İtiraf Allah. Ve akarra biha, ve bunu neyini tasdikleyir? Ve khada'a lil mun'im, nimet verene secdedir, boyun eğir, ibadet edir. Ve ahabbehu, Allah'ı sevir. Ve radiya bihi, razı da Allah'la. Ve istamala fi mahabbi, Allah'ın sevdiği işlerde bu nimetleri sarf edir. Ve ta'ata, Allah'a itaat edir. Hâzâ huve şâkir, Allah'a şükreden bak budur. Bak ona göre altta ne deyir? Ve kalilun min ibadiye şekur, şükreden kullarım diyor, azdır diyor. Yani şükretmeye sadece dinlen olmur. Subhanallah. Ona göre de ne diyor? Bu çok mühim meseledir. Kısa, derecatü şükrillah. Yani diyor Allah'a şükrün dereceleri. Bu da mühim meseledir. Bakın, nece ki nimetler müxtelif birbirine üstün olduğu kimi, hemçin hel yetefadalı şükür, Allah şükretmeli birbirinden üstündü mü? Bəli. Şükretmeye de ne de? İnsan farklanır. Bu da kime bakır? Kula. Ne kadar insanda Allah'ın nimetleri əzəmət çok olsa, o nimetlerin kalbinde böyük olduğunu bilse, ki həqiqətən gör Rabbim bana ne kadar nimetler verir. İman nimeti, sağlamlık nimeti, aile nimeti, eminamallıq nimeti. O zaman ne de? O insanın Allah'a şükrü artacak. Ama nimetler bilmeyen, değer vermeyen, kalbinde o nimetler her zaman aşağı gözden bakan, önemsiz gören Allah'a şükretmeyeceği, subhanallah. Ve bununla insanlar farklanır. Bazının şükrü yüksek, bazınki aşağı, bazınki laf aşağı, bazında hiç yok. Subhanallah. Ona göre ne de? Elbette ki bir insan ne de? Her zaman bak bu meselede doğru düzgün olmalıdır. Bakın deyir ki, muqabələtün ni'am, nimetin karşılığı. Yani, şükür ilə Allah'a şükretmək mütləq nimetin karşılığı olarak baxma ona. Subhanallah. Neye göre? Allah'ın nimetlerine karşılık vermek mümkün değil. Sadece biz Allah'ın verdiği nimete göre şükredir ki Allah sen hem de olsun. Ama onun verdiği nimetin karşılığını ödüyür mi? Mümkün değil ödemeyi. İnsan bir tane göz nimetini ödeyebilmez. Bir sağlamlığı ödeyebilmez. İçtiği bir soyuq suyun şükrünü ödeyebilmez. Yani hiç zaman düşünmeyin ki bu Allah'ın verdiğini ben əvəzini Allah'a qaytarıram veyahut da ki əvəzini ödeyirəm. Hiç zaman ödemeyi mümkün değil. Subhanallah. Çünkü Allah'a da hemşe insan bir şey bilmelidir ki bizim ettiğimiz ibadetler ona Allah'a hiçbir təsiri yoktur. Biz bunun faydası bize qaydır. Ne deyil ta Kur'an-ı Kerim'de? Lən yənən Allah luhumaha və la dümavha. Sizin kestiğiniz kurbanların ne kanı ne eti Allah'a çatmaz. Ne çatır sizden? Təqva. Yani Allah korkusu. Allah sevdiğinizden, korkudan bunu edirsiniz. Allah inandığınızdan bunu edirsiniz. Həmçində şükür. Bakın deyir ki İbn-i Kəsir rahimahullah ve qadruviyyə fil əthər. Əthər əvvəlki ümmetlerden böyle bir rivayet gelmişti. Ənnə Davud aleyhisselam, Davud aleyhisselam dedi. Qalə ya Rab, dedi ey Rabbim. Keyfə əşkuruka. Mən sənə necə şükredim ki? Şük ve şükri leke bini ni'metun minke aleyye. Benim sana şükretmeyim böyle senin nimetindir. Subhanallah. Yani sen şükredebilirsense bu özü böyle nimettir. Neyin ki biz Allah'ın verdiği o nimetlerin əvəzini ödeyebiliriz. Sen şükredebilirsense nimettir. İbadet edebilirsense nimettir. Allah'ın nimetlerini etiraf edebilirsense nimettir. Allah da dedi ki ey Davud sen indi şükrettin. Bak indi şükret. Neye göre? Dedi ey Rabbim ben sana önce şükredim ki sana şükretmeyin böyle senin nimetindir. Dedi bak indi şükrettin diye. Yani öz küsurlarını etiraf etti ve dedi ki ey Rabbim ben sana önce şükredim ki sana şükretmeyin böyle ne deyir? Senin nimetindir. Subhanallah. Ona göre ne deyir? Allah hem de olsun ki bakın ne diyeyim Allah hem de olsun ki Allah-u Teala verdiği nimetinin əvəzini ödemeyi bizlere neyini mükellef etmeyip. Yoksa deyir biz gücümüz çatmaz. Allah ondan bizi kaldırır. Yani hiçbir Allah'ın verdiği nimetin əvəzini ödeyebilmeli. Allah hem de olsun ki diyor onu bizden kaldırır. Sadece biz etiraf ederiz küsurumuzu ve Allah'a şükrederiz. Allah bizim zayıflığımızı bildiğinden
Ve bu kadar nimetler verdiğinden, subhanallah, çok nimetler verir, az şükrederek o azı bizden kabul edir. Bakın deyir ki, Allah'a hamd olsun. İnna Allah en'ama ala ibadihi ala kadrihi ve kellefem şük ala kadrihi. Allah Teala nimetleri insanın öz, her insanın öz değerinde verir. Kaderinde verir. Hem içinde Allah Teala insanlardan şükür de onun mukabilinde isteyeyim. Yani şükür nedir? Az bir şükrederek. Ona göre bakın diyor ki ve kalilun min ibadiyeşşekur. Şükreden kullarım nedir? Azdı. Subhanallah. Yani hakikaten de Davud Aleyhisselam'ı ona göre Peygamberimiz sallallahu aleyhi ve sellem her teşahhütte salamdan evvel o sözleri demeyi kime öğretmişti? Sahabeye Muaz-ı Cebel'e. Allahümme inna ala zikrike ve şükrike ve husne ibadetik. Seni zikretmeyi de, şükretmeyi de, güzel ibadet etmeyi de yardım. Allah yardım etmese şükredebilmeyecek. Allah yardım etmese zikredebilmeyecek. Allah yardım etmese güzel ibadet edebilmeyecek. Ona göre her zaman bu zikri teşehhütte salamdan evvel unutmayın kardeşler. Hakikaten mühteşem zikirdir. Her bir insanlar ne kadar kardeşler var bu zikire sarılıblar, özde etiraf edirlər ki bu zikirden sonra Allah'ta sanki bir kapı açır. İnsan Allah'ın verdiği nimetleri de hatırlayır. Allah zikredebilir. Allahümme aynne ala zikrike ve şükrike ve husne ve husni ibadetik. Allah'ım sen bizleri bağışla, şükreden kullarından eyle. Şükründe küsurlara göre bizleri bağışla. Allah'ım seni zikretmeyi de, sana şükretmeyi de, güzel ibadet etmeyi bizlere yardım eyle. Allah'ım sen bizlere günahlarımızı bağışla. Allah'ım seninle layıkınca istiğfar bağışlama dilemediğimiz için de bizleri bağışla. Allah'ım sonumuzu güzel eyle. Seni şükrediğin o az dediğin kullar sırasına bizlere dahil eyle. Allah'ım dünyasını değişen valideynlerimizin mekanını cennet eyle. Allah'ım evladlarımız salih kullarından eyle. Evladı olmayanlara salih evladları bahş eyle. Allah'ım sen bizim bu güzel vatanımızı koru. Mekir düşmelerin hilelerinden, fitnelerinden, fesadlarından. Ülkemize karşı kim fitne, fesad, hile kurursa Allah'ım onları hilelerinde, fitnelerinde, fesadlarında helak eyle. Allah'ım ülkemize karşı pisliği isteyenler üzerinde öz gücünü, kudretini onlar üzerinde göster. Allah'ım sen bizi əskərlərimizi qoru, zabitlərimizi qoru, düşmənlərə qarşı onlara güc qüvvət ver. Bu soyuq günlərdə, səngəllərdə biz evlərimizdə, isti yatağımızda yatırıq. Onlar isə ölkəmizin sərhədlərini qoruyurlar düşmənlərdən. Allahım sən onları qoru. Onlara güc ver, qüvvət ver. Allahım düşmənlərimiz olan havadarlarını paramparça ilə. Allahım vətən müharibəsində vətənimizi müdafiə edərkən o torpaqlarımızı Erməni vandallarından işğalını azad edən şəhid olanların şəhadətini qəbul elə, günahlarını bağışla, dərgahında uca məqama yetişdir. Allahım, sən ölkə rəhbərimizi işlərində qoru, işlərində müvəffəq elə, uzun ömürlər bəxş elə. Amin.